Azərbaycanda koronavirus pandemiyası səbəbindən bağlanan idman qurğuları yaxın zamanda fəaliyyətini bərpa edə bilər. Bunu Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov deyib. O bildirib ki, hazırki durumu nəzərə alan Nazirlik bununla bağlı təklifləri operativ qərargaha təqdim edib. Olimpiya idman növləri, olimpiya oyunlarının hazırlığına əlaqədar olaraq qapalı şəraitdə məşqlərini davam elətdirirlər. Təbii ki, biz ki, bəzi idman növləri var ki, fitness salları və yaxud da bəzi idman növləri var ki, onların fəaliyyəti bugün də davam edilmir, fəaliyyətsizdirlər. İnanırıq ki, Nazirlik tərəfindən, Gənclər və İdman Nazirlik tərəfindən də təşkilər təqdim olunmuşdur. İnanırıq ki, yaxın gələcəkdə bu məsələlər öz həllini tapacaq. Bir şey də bildirmək istəyirəm ki, məşqlərin keçirilməsi, zalların açılması, idmançıların idman eləməsi bu nazirliyin icazəsindən deyil. Bu günlərin pandemiya şəraitinə uyğun olaraq operativ qərargahın verdiyi qərardan asılıdır. Biz də istəyirik ki, idman ictimaiyyəti öz məşqlərinə qayıtsınlar, idmançılar öz zallarına qayıtsınlar, məşq elə bilsinlər. İnanırıq ki, yaxın gələcəkdə bu öz həllini tapacaqdır. Xatırladaq ki, Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti aprelin 1-i saat 6:00-a dək uzadılıb.